Dəyərli şagirdlər, hörmətli müəllimlər. Abituriyent jurnalında Azərbaycan dili fənninə üzrə 9-cu sinif buraxılış imtahanının modelinə uyğun mətn tapşırığı nümunələrini izah edirəm. Mətnə diqqətlə oxuyun və 11-dən 20-yə qədər tapşırıqları mətnə əsasında cavablandırın. Daşqəsəndə Narzan bulağına getmişdim. Maşından düşən kimi təxminən 10 yaşında qız-qız ağas yaxınlaşıb dedi: "Dayı, çəhliyotu istəyirsən?" Üzünə baxdım. O qədər şirin idi ki, yanaqları qıv qırmızı, sığallı saçları üzünə dağılmışdı. "Gün düşürdü" deyə danışanda gözlərinin birini yumur başını yumduğu gözü tərəfə əyir, saçları da o üzə axırdı. Elə bil yumduğu gözünün əvəzinə o biri gözünü daha çox açırdı. Deyəsən, heç kəs onun çəhliyotuunu almırdı, sanki bezmişdi. Burnunu qırışdıra-qırışdıra bir də dedi: "Dayı, çəhliyotu istəyirsə?" Yox sözünə o qədər vərdiş etmişdi ki, ayağının birini qaçaraqda qoyub o biri adamların yanına tələsirdi. Baq balaca ovucları narahat, həyəcanlı idi. Görəsən otları dağın daşın dibindən o balaca əlləri ilə mi yığıb. Bəlkə əllərinə tiçan batıb, yeri göyüyib, gecəni yata bilməyib. İndi də çəkliyotunu sata bilmir. Alan yoxdur. Sinəsində ürəyi çırpınır, oraya qaçır, buraya qaçır, ayaqları yorulur, yanaqları daha da qızarır, saçları atılıb düşməkdən bezir. Bu dağ qızı çəkliyotunu neçə versə yaxşıdır. Cəmi 1 manata. Deyir, "Hələ qiyməti aşağı da düşərəm." Ha hə, istəyirəm dedim. Elə bir bayaqdan üzünə düşən günəş indi qız çığazın üzünə qondur. Pulu alıb balaca ovucularında möhkəm-möhkəm çıxdı. Daha günəş onun gözlərinin vecinə değildi. Axı kəhliyotu sat, axı kəhliyotu satılmışdı. Qaçaqaça Odri yoldaşlarının yanına getdi. Sanki tiçanbatan əlləri sağaldı, saçları sevindi. Yol boyu maşında onun balaca əlləri, üzü, sıxallı saçları, həyecanı gözlərimin qabağından getmirdi. Mətnlə bağlı ilk suala baxaq. Mətni əsasən doğru fikirdir. Zəhmətin bəhrəsini görür, ötkən və tələbçardır, hadisəni danışan xoşniyyətlidir, həssas qəbli insandır, çəhliyotu üçün gəldiyi məkandan əli boş qayıtmir. Deməli qız üçün uyğun olan fikirlər burda. Zəhmətinin bəhrəsini görür, bəli. Yəni həmin daşqəsinə gələn, hadisəni danışan insan ondan çəkliyotu alır. Deməli bir doğrudur. Ötçən və tələfkardır. Ötçən və tələfkar deyildi. Yazıq qız zəhməti hesabına çəkliyotu yığmışdı və onu satmaq istəyirdi. Başqa bir niyyəti yox idi. Hadisəni danışan xoşniyyətlidir. Əlbəttə çəkliyotunu alır, qıza kömək etmək qərarına gəlir. Həssas qəflü insandır. Bəli, həssas qəflü insandır ki, mətində yazılan bu qədər fəqrləri müşahidə edə bilir. Cəhliyotu üçün gəldiyi məkanan əli boş qayıtmir. E, məgər həmin insan məhz cəhliyotu üçünmü daşqasına gəlmişdi? Qətiyan belə deyildi. Sadəcə o təsadüfən qızın cəhliyotu satdığını müşahidə edir və e, qızın halına aciyir xoş niyyətlidir, həssas qəlpli insandır, istəyir ki, bir az da olsa bir çəkotu almaqla da olsa qızın qəlbini şad etsin və qəlbində qıza vurğundur, qızın cəsarətinə, hünərinə, zəhmətkeçliyinə vurğundur. Ona görə 5 yanlış cavabdır. Bizdən isə doğru cavabı soruşur. 1-ci cədvəlimizin 1-ci hissəsində 2 də yanlış cavab idi. Deməli, doğru cavab olaraq 1, 3, 4 doğru cavab olaraq qalır. Qıza aid 1-ci müddə, hadisəni danışana aid isə 3-cü və 4-cü müddə. Deməli, doğru cavabımız 11-ci testdə E variantı olacaq, dəyərli şagirdlər. 12-ci testə baxaq. Mətində yalnız 2 nəfərdən söhbət getmədiyini tünd qara hərflərlə verilmiş hansı sözlə başlayan cümlələr əsas əsasında müəyyən etmək olar. Mətndə tünd qara hərflə verilmiş cümlələr aydın görünmür. Bu mənim ə, hazırladığım proqram proqramla bağlı məsələdir. Çünki mən ə, bu şəkilləri Abduren jurnalından çəkmişəm və sonra onu PDF-ə çevirəndə programın həssaslığı aşağı olduğuna görə qara hərflə sözləri seçə bilməyibdi. Lakin qara hərflə sözləri necə seçmək olar? Videoya baxa-baxa, əgər ə, sizdə abiturient jurnalı yoxdursa, onsuz da birinci üzünə, 2 qaça-qaça, 3 yox, 4 deyir, 5 pulu. Deməli bu sözlərlə başlayan cümlələrdir məs qara hərflə yazılan cümlələr. Deməli, sual belədir ki, hansı sözlərlə başlayan cümlələrdə səfətin 2 şəxs arasında, yəni 2 nəfərdən getmədiyini, mətndə yalnız 2 nəfərin olmadığını, digərlərinin də olduğunu bilmək olar. Baxaq mətnimizə. Üzünə baxdım, o qədər şirin idi ki. Bu cümlədə bilmək olmaz. Yalnız qızın qızı görür, müşahidə edir və onun tə, onun haqqında təəssüratını bölüşür. Deməli, hadisəni danışan şəxsdir, bir də qızdır. Bu cümlədən bilinən budur. Yox, sözünə o, yox sözünə o qədər vərdiş etmişdi ki, ayağının birini qaçaraq da qoyub o bir adamların yanına tələsirdi. Deməli, mətnimizdə digər adamlar da var. Yəni həmin hadisədə digər adamlar da var. E, bu o deməkdir ki, bizim mətnimizdə digər adamlar var. Artıq iki nəfər deyil, deməli pulu alıb balaca ovuzlarında möhkəm möhkəm sıxdı. Bu cümlədən də heçnə müşahidə etmək olmaz. Müşahidə etdiyimiz yalnız olar ki, adətən danışan şəxs bu qızda bu əlaməti müşahidə etdi. 2 pulalı buvuzlarında möhkəm möhkəm sıxır. Yenə də burada 2 nəfərdən artıq ə, adamın ə, olması haqqında məlumat verilmir. Qaçaqaça Odri yoldaşlarının yanına getdi. Deməli, ətrafda başqa yoldaşlar da var. Deməli, başqa çəkiliq otu satanlar da yəqin ki var ya da ə, Obriy yoldaşlarının yanına getdi. Yəqin ki, obriy yoldaşları çəkiliotu satırdılar. Yəni mətində əlavə adamların olduğu məs yox sözü ilə başlayan cümlədə bir də qaçaqaça -qaça sözü ilə başlayan qara hərfi cümlələrdədir. Deməli, yox və qaçaqaça -qaça C variantında 2 3 C variantındadır. Deməli 12-ci testimizin doğru cavabı C variantı olacaq, dəyərli şagirdlər. 13-cü testə baxırıq. Mətində hansı fikirlər ehtimal şəklində verilir? Qız qazın yoxsuz olmağı. Mətində belə bir cümlə var. Məs bu cümlələri nəzərdə tutur ehtimal şəkildə ola cümlələr. Yazsı qızı müşahid edir və onun halına acır və öz özünə deyir ki, görəsən otları bu cümlə, görəsən otları dağın daşın dibindən o balaca əlləri iləmi yığıb. Yəni yox sözü olan avzasdakı cümlədən söhbət gedir. Görürsən, otları dağın daşın dibindən o balaca əlləri ilə miyıb. Yəni bu ə, yazısının təxminidir. Bəlkə əllərinə tiçan batıb, bəlkə də heç batmayıb, yeri göynüyüb, gecəni yata bilməyib. Deməli, əllərinə tiçan batması və onun yuxusuz olması, ə, bəlkə yata bilməyib, yuxusuz olması yazıcının, yəni hadisəni danışanın təəssüratıdır. Deməli, 13-cü testimizin doğru cavabı olaraq qızzığazın yuxusunu yuxusuz olmağı ehtimal şəkildə verilir. Mətnimizdə və çəkliyotu yığıb satan qızın əllərinin zədələnməsi, bəlkə də deyir, əlləri zədələnib də belə bu tipdə bir cümlə iş, e, ifadə işlədir. Həmin cümlədə deməli 1/3 ehtimaldır. İsa xatirinə, digər müddialara da baxaq. E, i̇nsanların daş kəsənə çəkli otu üçün gəlməyi belə bir fakt yoxdur mətndə. Hadisə baş verən günü ən azı bir nəfərin çəkli otu ə, satması, ən azı bir nəfərin çəkli otu satması, orada ə, qız çəkli otu satırdı. Deməli elə ən azı bir nəfər o qız idi və çəkli otu satırdı. Bu ehtimal şəklində deyildi, çünki hadisəni danışan şəxs elə həmin o çəkli otu satan qızdan danışırdı. Deməli 13-cü testimizdə doğru cavab A variantı 1.3 olacaq, dəyərli şagirdlər. 14-cü testə baxaq. Hansı fikir hadisəni danışan şəxsin xarakter və əməlinə uyğundur? A variantı: "Yaxşılıq edən yaxşılıq tapar." Bəli, bu əslında uyğundur gələcək üçün. Yəni həmin hadisəni danışan şəxs qızdan çaylıq otunu aldı və onun yaxşılıq tapdığı bizənə məlumdur. Bəlkə elə çaylıq otunu alandan bir yarım saat sonra ə, Allah eləməsin bəlkə başına bir bədbə hadisə gəlibdir. Biz bunu bilmirik hələ. B variantı. Yaxşılıq iki tərəfli olar. Cəlhəyotunu alan qıza yaxşılıq etdi. İki tərəfli necə bir yaxşılıq olmalı idi? Sizcə Cəlhəyotunu alan təmənnamı gödürdü? Belə bir mətn idi, məqetdən yəni, belə bir mətn deyildi. Bu mətində gözəl ideyalar, əxlaqi dəyərlər tə, təbliğ olunurdu. D variantı. Çörəyi ver çörəkçiyə, birini də üstəlik bunun nə əlaqəsi? qız aldığı 1 manatı, yəni çəhliyotunu satdığı, həmin o hadisəni danışan şəxsdən aldığı 1 manatı nəyin Ney, etmişdi ki, dövriyəyə mi buraxmışdı ki, artsın, çoxalsın, ya özü üçün bir biznes, əlavə bir biznes qurmuşdumu ki, məsbuatlar sözü uyğun olsun mətnimizə, çörəyi ver çörəkçiyə, birini də üstəlik. Bu o mənadadır, çörəyi ver çörəkçiyə, birini də üstəlik. Yəni nə qədər versən, o xeyirli olacaq, bərəkətli olacaq, çünki çörəyin gəldirini çörəkçi bilir. Yəni verilən pulun qadrını, o həmin o pulun dəyərini anlaya bilər, öz inkişaf edər biznesini artırar, ne niyə? Bu bu mənaya gəlir. C variantı ona görə mətnimiz üçün uyğun deyil, dəyərli şagirdlər. D variantına baxaq. Yaxşılıq insanlıq sənətidir. Bəli, yaxşılıq insanlıq sənətidir. Doğru cavab məhz budur ki, yaxşılıq insanlıq sənətidir. E variantına baxaq. Böyük sevinci yalnız zəhmətlə qazanmaq olar. E, yəni burada e, hasil danışan şəxs qızın sevincinin bəli şahidi olur. Məs bu sevinci qazanmaq üçün mükəlliyət alır, yoxsa qıza bir xeyirxahlıq etmək üçünmü? Əlbəttə qıza xeyirxahlıq etmək üçün. E, düzdür, e, nəticədə onun sevincinin də şahidi olur, amma onun birinci məqsədi, ali məqsədi bu deyildi. Ona görə 14-cü testimizdə doğru cavabı D variantı olacaq. 15-ci testimizə baxaq. Mətində çərçivədə verilmiş hissə ilə bağlı doğru fikirləri müəyyən edin. Mətində çərçivə Çərçivədə verilmiş hissə ilə bağlı doğru fikirdirik də. Mətndəki çərçivədəki hissəyə baxaq. Budaq qızı çəkliyotunu neçəyə versə yaxşıdır? Cəmi 1 manata, deyir, hələ qiymət də aşağı da düşərəm. Hə, istəyirəm dedim. Elə bir bayaqdan üzünə düşən günəş indi qız qızğazın üzünə qondudu. Pulu alıb balaca ovuclarında möhkəm-möhkəm sıxdı. Daha günəş onun gözlərinin vəcinə değildi. Axı çəkliyotu satılmışdı. Qaçaqca -qaça o biri yoldaşlarının yanına getdi. Sanki tiçan batan əlləri sağaldı, saçları sevindi. Məs bu ə, çərçivə hissəsində yazılmış ə, bu məzmun, məzmunla bağlı 15-ci testi həll etməliyik. Sevinç hisslərinin səbəbi göstərilir. Bəli, sevinç hisslərinin ə, səbəbi göstərilir ki, qız nəyə görə sevinirdi? Kəhliyotunu satdığına görə tərəflər razılığa gəlirlər. Bəli, yəni hadisəni danışan qızdan çəkliyotu alır, qız da ona çəkliyotu satır. Deməli, tərəflər razılığa gəlirlər. Deməli, 1-2 mətndə çərçivədə verilmiş hissə ilə bağlı doğru cavabdır. İzah xatirinə 3 və 4-cü müddialara da baxaq. Dostlar sevinci şəhri yolurlar. Qız qaçaraq dostlarının yanına gedir. Amma dostları hansı reaksiyanı verir? verir həmin hissədə bu aydın şəkildə göstərilmir. Yəni o hissəyə hələ çatmır. Yəni qız qaçaqaça -qaça yoldaşlarının yanına gedir və burada artıq bizim çərçivəmiz bağlanır. Məqsədə çatmağın əziyyətli olduğu bildirilir. Məqsədə çatmağın əziyyətli olduğundan orada həmin çərçivə olan hissədə bir söhbət açılmır. Təbii ki, məqsədə çatmağın əziyyətli olduğu Həmin hadisəni danışan şəxsin, yəni müəllifin qızın ə, bəlkə əlinə düşən batı, bəlkə yuxusuz qalıb bu hissədə bəli, aydın görünür bu məsələlər. Amma məz çerçeve hissəsində bundan söhbət getmir. Deməli, 15-ci testimizin doğru cavabı B variantı 1 2 olacaq, dəyərli şagirdlər. 16-cı testə baxaq. Yox sözü ilə başlayan abzasın son cümləsində üzərində rəqəm yazılmış hansı söz çıxarılsa, cümlədə məcazi mənalı söz olmaz? Bu test çox maraqlı bir testdir və çətinliyi ilə də xüsusi ilə fərqlənən bir testdir. Baxaq həmin yox sözü ilə olan abzasın son cümləsinə. Yox sözünə o qədər verdiş etmişdi ki, bu abzasın son cümləsi İndi də çəhlik otunu sata bilmir, alan yoxdur, sinəsində ürəyi çırpınır, oraya qaçır, buraya qaçır, ayaqları yorulur, yanaqları daha da qızarır, saçları atılıb düşməkdən bezir. Məhz bu cümlədən söhbət gedir. Sinəsində ürəyi çırpınır, oraya qaçır, buraya qaçır, ayaqları yorulur, yanaqları daha da qızarır. Saçları atılıb düşməkdən bezir. Burada saçları sözü çıxarılsa, cümlə belə olacaq. Sinəsində ürəyi çırpınır, oraya qaçır, buraya qaçır, ayaqları yorulur, yanaqlar daha da qızarır, atılıb düşməkdən bezir. İndi birinci növbədə biz ə, nəyə görə saçları sözün çıxardıq? Saçları atılıb düşüb düşməkdən bezir. Saçların atılıb düşməkdən bezməsi məcazi mənadır və saçları söz çıxaranda atılıb düşməkdən bezir ə, Güzcün oxunmasa cümlə yanaqlarına aid ola bilər. Sanki yanaqları daha da qızarır, atılıb düşməkdən bezir, yəni yanaqları atılıb düşür. Bu da yenə də məcazi məna olacaq və bu testin çətinliyi məhz bu məqamdadır. Lakin şagird cümləni başqa cür başa düşməyə e, səy göstərməlidir. Yəni iki cürdə başa düşmək olar. Sinəsində ürəyi çırpınır, oraya qaçır, buraya qaçır. Ayaqları yorulur, yanaqlar daha da qızarır, atılıb düşməkdən bezir. Atılıb düşməkdən bezməsi nədir? Oraya qaçması, buraya qaçması və ayaqlarının yorulmasıdır və ona görə atılıb düşməkdən bezir. Məz cəhliyotu satan qız atılıb düşməkdən bezir. Yanaqları qızarıq qızarır, atılıb düşmür. Məz cəhliyotu satan qız atılıb düşməkdən bezir və cümləni bu şəkildə oxuduqsa aydın görünür ki, atılıb düşməkdən bezir, məz cəhliyotu satan qıza aiddir. Onun yanaqlarına aidd deyil. Deməli, saçları sözü çıxarılsa, atılıb düşməkdən bezir hissəsi cəhliyotu satan qıza aidd olacaq. Normalda bir insan atılıb düşməkdən həqiqətən bezə bilər. Bu e, ifadənin həqiqi mənasıdır. Deməli, saçları sözü çıxarılsa, cümlədə məcazlik aradan qalxar. Sual da belədir ki, yox sözü ilə başlayan avzasın son cümləsinin düzələndə rəqəm yazılmış hansı söz çıxarılsa, cümlədə məcazi mənalı söz olmaz? Deməli, 5 rəqəmi yazılan söz idi ki, orada ə, sasları sözün üzərində 5 rəqəm yazılmışdı. Deməli, testimizin doğru cavabı E variantı olacaq, dəyərli şagirdlər. 17-ci testə baxaq. Mətndə altına xəç işarçılmış ifadələrlə bağlı hansı fikirlər Euler Venn diaqramında sual işarçasının yerinə yazıla bilər? Yəni ortaq xüsusiyyət kimi yazılmalıdır. Hadisənin səbəbi göstərilmişdir. Əziyyətli vəziyyəti təsvir olunmuşdur. Biz ə, öncə baxmalıyıq mətnimizə görə altından xətt çəkmiş ifadələr hansılardır? Altından xətt çəkmiş ifadənin biri gözünün birini yumur, digəri isə elə bir bayaqdan üzünə düşən günəş indi qız çığazın üzünə qondu. Biri gözünün birini yumur, ikinci abzasdadır. Üzünə baxdım, o qədər şirin idi ki, bu abzasdadır. Gözünün birini yumur. İkinci cümlə isə elə bir bayaqdan üzünə düşən günəş indi qızcığazın üzünə qondu. Deməli, biz aydınlaşdıraq. Birində gözünün birini ona görə yumur ki, üzünə gün düşür və bunu kim müşahidə edir? Hadisəni danışan şəxs. Elə bir bayaqdan üzünə düşən günəş indi a, artıq üzünə düşən günəş o üzünə düşmək mənasında, ona əzab vermək mənasında, onu incitmək mənasındadır. Günəş indi qızzığazın üzünə qondu. Bu artıq sevincin əlamətinin işarətincidir. Deməli, bunu da hadisəni danışan e, şəxs müşahidə edir. Bütün bunları aydınlaşdırdıqdan sonra artıq testi həll etmək e, daha da asanlaşacaq. Hadisənin səbəbi göstərilmişdir. Bəli, hadisənin səbəbi göstərilir. Çünki e, göstərilir e, çünki o orada biz bilirik ki günəş məs qızın e, gözlərinə niyə görə düşmüşdü və ikincidə isə günəş e, necə üzərinə qonddu, yəni sevinç əlamətlərini bizə hiss elətdirir. Lakin suala diqqətli e, yanaşmalıyıq biz. E, çünki e, sualda deyir ki, altına xəçşilmiş ifadələrlə bağlı, yəni məs onların özünün, yəni altından xəçşilmiş ifadənin özünə baxmalıyıq, mətndən kənar. Və belə olanda hadisənin səbəbi məhz həmin ifadələrin məzmununda göstərilmiş. İkinci müddəyə baxırıq. Əziyyətli vəziyyət təsvir olunmuşdur. Birində əziyyətli vəziyyət təsvir olunur, amma ikincisində sevinç hisslərini bildir bildirmək üçün hadisəni danışan məs o cümləni işlədir. Üçüncü müddəyə baxaq. Hadisəni danışanın müşahidələrinə əsaslanır. Bəli, məs hadisəni danışanın müşahidələrindən biz o cümlələri oxuyuruq. Məsə o cümlələr hadisəni danışanın dilindən yazılmışdır. Yəni müəllifin dilindən yazılmışdır. 4 oxuyuruq. Sevinc istiləri ifadə olunmuşdur. Birincidə günəşin qızın gözlərinə vurduğu, verdiyi çatırlıq müşahidə olunur. İkincidə sevinc. Deməli, Venn diaqramının kəsişən hissəsində 4-cü müddəa yazıla bilməz. Real fiziki vəziyyət təsvir olunmuşdur. Bu real fiziki vəziyyət deyil. Bu məs günəş düşəndən sonra olan bir vəziyyət. Birincidə gün, gün işığı düşməsindən ıı, doğan bir fiziki vəziyyət idi. İkincisi isə sevincdən doğan fiziki bir vəziyyət idi. Deməli heç biri real fiziki vəziyyət deyil. 6 qızcığazın üç düz çizgilərini ifadə edir. Məs məllik bu üç düz çizgilərinə baxaraq bu nəticəyə gəlmişdi, yəni hadisəni danışan. Deməli 17-ci testin doğru cavabı D variantı 3 6 olacaq, dəyərlə şagirdlər. 18-ci testə baxaq. Hansı nümunələr əvvəlində üçbucaq işarəsi qoyulmuş ifadəni əvəz etsə, həm məcazilik və ya həqiqilik həm də semantik baxımdan məna dəyişməz. Bu suala diqqətli, bu sual diqqətli yanaşmalıyıq. Deyir həm məcazilik və ya həqiqilik istisna edir. Yəni məcazilikdirsə də özünüz bilərsiniz, həqiqilikdirsə də özünüz bilərsiniz. Yəni bu hissəni də gizli saxlayır, amma dəyişməsin deyir. Həqiqiliksə dəyişməsin, məcazilikdirsə dəyişməsin. Bunları aydınlaşdırdıqdan sonra Ə, biz mətna baxırıq. Mətndə üçbucaq işarəsi hansı sözün qarısındadır? Gözlərimin qabağından getmirdi. Gözlərimin qabağından getmirdi. Dəyərlilə şagirdlər. Ümumiyyətlə bütün suallarda şərti aydın tam olaraq özümüzdə aydınlaşdırdıqdan sonra ya mətna keçməliyik, yox əgər bu ə, adi bir qrammatika testi isə, sualı tam aydınlaşdırdıqdan aydınlaşdırdıqdan sonra variantlara keçməliyik. Əgər biz sualı aydınlaşdırar aydınlaşdırmaz ə variantlara kəssək, o zaman biz özümüzə itirəcəyik çətinliyə, düçər olacağıq. Lakin sualı aydınlaşdırmaq, sualı bir 60%, bəzi suallar var ki, elə 100% həll etmək deməkdir. Deməkdir, gözlərimizin qabağından getmirdi. İndi unutmamaq ola bilməz. Çünki biz bilirik ki, frazeoloji birləşmənin sinonimi elə frazeoloji birləşmənin özü olmalıdır və bu zaman məcazilik prinsipi pozulduğuna görə onun sinonimi hesab edilməz. Mənanın dəyişməməsini istəməsi də elə əslında sinonimin istəyir deyək ki və sual sadəcə bu şəkildə qurubdu. Deməli biri biz seçə bilmərik. Məs o həc məs o məcazilik və həqiqilik məsələsi məs bununla bağlı idi. Deməli, xəyalından getməmək. Bəli, xəyalından getməməyi seçə bilərik. Yenidə elə məcazi mənadadır. Bizim qarşısında gözümü qaba qabağından getmirdi. Frazeoloji birləşmə idi. Məcazi idi. Deməli, xəyalından getməməyi seçə bilərik. Hafizəsindən silinməmək. Yəni hafizəmndən silinmirdi onu da seçə bilərik. Xatırlamağı da seçə bilmərik, çünki həqiqi mənadadır. Gözləri yol çəkmək isə bir adamı gözləmək, darıxmaq bu mənalardadır. 5-i də seçə bilmərik, çünki məna tamamilə fərqlidir. 18-ci testdə doğru cavab C variantı 2 3 olacaq, dəyərlə şagirdlər. 19-cu testə baxaq. 19 və 20-ci suallar açıq tipli ə, tapşırıqlardır. Ə, biz bilirik ki, bu il pandemiya səbəbindən hər mətn üzrə 2 açıq tapşırıq təqdim olunacaq sizlərə ə, və cəmi buraxılış imtahanında, 9-cu buraxılış imtahanında 4 açıq mətn, açıq mətn sualı sizlərə təqdim olunacaq. Dəyərli şagirdlər, cədvəli, mətnin bütün tərkib hissələrini əhatə edən plan formalaşdırmaqla Tamam. Sağ tərəfdə mətnin tərkib hissəsi. Mətnin tərkib hissələri hansılardır? Bunu bilməlisiniz. Giriş, əsas nəticə, ilk təklif, dağ qızının sevinci. Baxaq yenə mətnimizə. Deməli, dağ qızının sevinci, çəkliyotu alandan sonra, həmin hadisəni danışan şəxsin çəkliyotunu alandan sonra müşahidə olunur. Alan anda müşahidə olunur ki, deyir ki, qaça qaça o bir yoldaşların yanına getdi, nə bilim, elə bir bayaqdan üzünə düşən günəş indi qız qızğın üzünə qondu. Biz indi müəyyənləşdirək, bu mətnin hansı hissəsidir. Birinci qiymətləndirdə adətən ə, giriş hissə bir abzasla, nəticə hissəsi isə sonda bir abzasla fərqlənir və buna yanaşaraq təbii ki abzasların giriş, əsas, nəticə hissəsini müəyyənləşdirmək elmi baxımdan düzgün deyil, lakin bu bizə bir yol göstərə bilə, göstərə bilər, bizi istiqamətləndirə bilər, cavabımızı aydınlaşdırmaqda yardımcı ola bilər. İndi gəlin bu dediyim təxminə, əsasən mətnin giriş, əsas və nəticə hissəsinin hardan başladığını müşahidə edək daş yaşəsəndə Narzan bulağına getmişdim. Maşından düşən kimi təxminən 10 yaşında qız-qızaş yaxınlaşıb dedi: "Dayı, çəkli ot istəyirsən? Bu giriş hissədir. Burdan artıq məsəllər başlayır və mətnimizin adı çəkli otu mətnidir. Məs çəkli otunun satılması əhvalatı üzərində ideya formalaşır, məzmun formalaşır. Deməli, dediyim kimi, ilk abzas giriş hissəsi oldu. Son hissəyə baxaq. Yol boyu maşında onun balaca əlləri, üzü, sığallı saçları, həyəcanı gözlərimi qabandan getmirdi. İndi hər bir hadisə danışıldı. E, Hadisəni danışan adam öz mərhəməti hesabına e, qızzığazdan kəhlilik otu aldı. Qızzığa sevindil və sonra öz təəssüratını bölüşür. Yəni nəticəyə gəlir ki, yol boyu maşında onun balaca əlləri, üzü, sığallı saçları, həyəcanı haqqında düşünür. Deməli bu da nəticə hissəsidir. Dəyiyim kimi bu həcmdə bir mətndə ilk giriş, ikinci giriş, ə, giriş oldu, ilk abzas, son abzas isə ə, nəticə oldu. Amma bu dəqiq bir şey deyil. Amma siz bu ə, məsələ ilə bunları müəyyənləşdirərək yola çıxsanız səhv etmək ehtimalınız azalar, dəyərli şagirdlər. Orta hissələri isə ə, ə, üzünə baxdım, burdan başlayan və ə, sanki tiçan batan əlləri sağaldı, saçları sevindi. Bura qədər bura da daxil olmaqla, bura qədər olan hissə isə əsas hissəsidir. Hissədir. İndi də keçək sualımıza. Deməli, ilk təklif ə, qız ə, deyir ki, tay çikolyotu istəyirsən. Bu deməli mətn giriş hissəsidir. Dağ qızının sevinci bu Şagirdlər, e, bu sualın da çətinliyi var. Şagirdlər e, səhvən 1 2 3 geniş əsas nəticə deyə elə mexaniki qruplaşdıra bilərlər, lakin belə deyil. Dağ qızının sevinci mətnin əsas hissəsində öz əksini tapır. Deməli, bəs ikinci mətnin e, nəticə hissəsinə nə aid edə bilərik? Məsəl üçün e, xəyalımdan getməyən anlar, e, unudulmaz anlar, unudulmaz dəqiqələr e, bəxtə zəhmətkeş bir qız-qızğazın görkəmi, yəni onun gözümü qabağından getməyən görkəmi bu şəkildə bir plan əlavə edə bilərik, dəyərli şagirdlər. Deməli burada ardıcılıq, planların ardıcılığı da düzgün deyil. İlk təklif giriş, ikinci yazılan hissəsində üçüncü yazılmalı idi. Nəticə üç yazılan dağ qızının sevinci isə mətnimizin əsas hissəsinə uyğundur. Və indi bu kimi cavabları nəcür kodlaşdırmalıyıq imtahanda? Yerlərin dəyişmək olması, dəyərli şagirdlər. 2 sizin cavab kartınızda elə-belə bir cədvəl ə, olacaq. 2-yə məs ə, həmin nəticə hissəsi üçün hazırladığımız planı yazırıq. Mətn tərkib hissəsi olan sağ tərəfdə isə yazırıq giriş, artıq Nəticə, sonra əsas yazırıq. Elə olduğu kimi də kodlaşdırsaq cavabımız düz olacaq. Əks halda bəlkə də 19-cu tapşırığı düz həll etmişik, amma düzgün yaza bilməməyimizin səbəbinə cavabımız səhv hesab olunacaq. Dəyərli şagirdlər, 20-ci tapşırığa baxaq. Cədvələ əsasən mətində hadisəni danışanın daxili hisslərini ifadədən fikirlər yazın. Çəkliotunu alandan əvvəl, çəkliotunu alandan sonra hər ikilə Deməli çəkli otunu al alandan əvvəl qızdığazın zəhməti haqqında düşünür. Orda onu ifadədən həmin cümlələr var. Bəlkə də əlinə tıxan batıb filan. Qızdığazın vəziyyətindən narahatdır. Deməli narahatdır sözü yaza bilərik. Qızdığazın vəziyyəti onun narahat edir. Bu kimi cümlələr yazar yazarıq. Qızdığazın çəkdiyə ziyyətə görə ona yazığı gəlir və yaxud qızdığazın cəhdli əziyyətə görə ona kömək etmək istəyir. Çəkli otunu alandan sonra, bəs çəkli otunu alandan sonra ə, məmnundur. Qızzığazın sevincini müşahidə edir. Bu onu da məmnun edir, ə, ona rahatlıq gətirir. Bu kimi cümlələr yazmaq olar, dəyərli şagirdlər. Bəs hər iki halda qızzığazın uşaq saflığından, gözəlliyindən onun duyğulanır ə, hassas olur, həssaslaşır. Ə, deməli, ə, təsirlənir qızın ə, saflığından, ə, gözəlliyindən, zəhməkçiliyindən təsirlənir. Bu isə ümumi mətnimizin nəticə hissəsində verilir bu məsələ. Hərəkalda Cəhiliyyət dövrü alandan əvvəl ə, mətnimizin əvvəlki ə, ə, əsas hissəsinin yuxarı hissəsində bu cümlələr yer alır. Cəhiliyyət dövrü alandan sonra ə, onun sevincini müşahidə edir. Hər iki halda isə əvvəldə qızdığazın məs uşaq saflığına, zəhmətkeçliyinə təsirlənirdi və alandan sonra da fikri dəyişmir və qızdığaz haqqında yüksək hisslərlə onu xatırlayır. Dəyərli şagirdlər, ikinci mətnə aid olan tapşırıqları növbəti video izahda sizlerle paylaşacağam. Siz mətnləri dinlədikcə mətnə bağlı hər hansı sualınız yaranarsa, rəy bölümündə həmin sualı yazın. Mən Məksum Darazadə sizin suallarınızı cavablandırmağa çalışacağam. Diqqətinizə görə təşəkkür edirəm.